Tanınmış aktrisa Ülviyyə Xəlilbəyli son zamanlar paylaşımları ilə diqqət mərkəzindədir. Big Az xəbər verir ki, aktrisa sosial şəbəkə hesabında bu dəfə də müzakirələrə səbəb olan paylaşım edib. Gözəl ayaqqabını seçərsiz yoxsa rahat ayaqqabını? Bax, gözəl ayaqqabı ilə yola çıxırsan, yolu yaraq etməmiş ayaqqabı ayağına sıxır və məcbur qeyri qaydırsan. Amma rahat ayaqqabı ilə hər yerə gedə bilirsiz. Həyat yoldaşı da belədir. Oğlunda və ya qızda yaraşığa, gözəlliyə fikir verməyin. Çalışın sizə rahatlıq verən biri ilə birlikdə olun. Qeyd edək ki, Ülviyə Xəlilbəylinin paylaşımlarına səbəb Aktyor Hayat yoldaşı Murad İsmailla arasında soyuq münasibətin olması iddia edilir. Onların cütlük səhifəsində son paylaşımları da mart ayında edilib.